Qida və Dərman İdarəsinin puls oksimetrlə bağlı tövsiyələri irqi qərəzliyə son qoymayacaq. Mütəxəssislər buna əmindir. New England Journal of Medicine jurnalında puls oksimetrin, yəni qanda saturasiyanı, xəstənin qanının oksigenlə nə dərəcədə təmin olunmasını göstərmək üçün barmağa taxılan cihazın dərəcəli xəstələrdə əsassız olaraq təhlükəli hədd göstərdiyi iddia edilir. Amerika Birləşmiş Ştatları senatorları Amerika Qida və Dərman İdarəsini puls oksimetrlə bağlı irqi qərəzliyi aradan qaldırmaq üçün hərəkətə keçməyə məcbur edib. Klinikalar istehsalçıları və satış icra edən mağazaları məhkəməyə verib. Cihazların bazardan çıxarılması və ya etiketlərə təhlükəsizlik xəbərdarlığı yazılmağını tələb edilir. Cihazın alternativi yoxdur deyə bir çox həkimlər onsuz çalışmaq istəmir. Bu halda Johns Hopkins Bloomberg İctimai Sağlamlıq Məktəbinin professoru və The New England Journal of Medicine jurnalında məqalənin həm müəllifi Theodore Washington münasibət bildirib. O deyib ki, pis cihaza uyğunlaşmaq həll yolu deyil, daha təkmil cihaz istehsal edilməlidir. Fransız televiziyalardan biri Canal Plus disleksiyası olan insanlar tərəfindən oxumaq üçün uyğunlaşdırılmış subtitrləri təqdim edib. Ümumilikdə disleksiya ilə oxumaq çətin bir işdir və bir ifadənin yerini digərinə verməzdən əvvəl oxumağı bitirməyi bacarmalısınızsa, proses iki qat çətinləşir. Canal Plus öyrənmə məhdudiyyəti olan insanlar üçün oxuması daha asan olan xüsusi şriftlə alt yazılar hazırlayıb. Xüsusən də valideynlər bilməlidir ki, kitab oxuya bilməmək bəzən tənbəlik deyil, xəstəlikdir. Einstein, Mozart, Beethoven, Leonardo da Vinci kimi bir çox dahinin də yaşadığı disleksiya problemi oxumağa mənfi təsir etdiyi üçün ibtidai təhsil zamanı kifayət qədər xoşa gəlməzliklər yaşadır. Disleksiya olan uşaqlar məktəbdə dərslərdən geri qaldıqları üçün özünə inam hissini itirir. Buna bağlı olaraq onlarda digər psixoloji problemlərin də ortaya çıxması mümkündür. Bundan əlavə disleksiya problemli uşaqlar incə düşüncəli və həssas olduqları üçün məktəbdəki yaşıdları tərəfindən mənfi reaksiyalara məruz qaldıqları zaman psixoloji zədələnirlər. Övladınızda oxumağı öyrənərkən çətinlik çəkmək, oxuma sürətinin aşağı olması, yazarkən hərf buraxmaq, səliqəsiz yazmaq, oxuyarkən hərf yemək, oxuyarkən sözləri fərqli oxumaq, hərfləri bir-birinə qarışdırmaq, 3 və 8, 6 və 9 rəqəmləri tərs yazmaq, rəngləri qarışdırmaq, sağ, sol, aşağı, yuxarı, geri, irəli kimi yönləri ayırt etmədə çətinlik, toplama çıxma işarələrini qarışdırmaq, ayaqqabılarını bağlamaq kimi kiçik motorik hərəkətlərdə çətinlik çəkmə halı davamlı təkrarlanırsa, çox güman ki, disleksiyası var. Bu uşaqlarda mütəxəssislərlə birlikdə valideynlər də çalışmalı və səbirli olmalıdır. Xatırladaq ki, 8 oktyabr Dünya Disleksiya Günüdür. İnfeksiyalara səbəb olan bakteriyalar getdikcə dərmanlarla uyğunlaşır, antibiotiklər effektivliyini itirir və bu səbəbdən 2050-ci ilə qədər 39 milyondan çox insan ölə bilər. Bu araşdırma Lancet elmi jurnalında dərc edilib. Yeni nəsil bakteriyofaqların infeksiyaları məhv edib edə bilməyəcəyi haqqında suallara cavab axtarır. Bakteriyofaqlar, yəni təbiətdə bakteriyaları yoluxduran və məhv edən viruslardır. Belə viruslar əsasında dərmanlar hazırlanır. Onlar bir və ya bir neçə növ bakteriya üzərində hərəkət edir. Bakteriyofaq virusları insan hüceyrələrini yoluxdurmur və ya digər bakteriyalara zərər vermir. Onlar müəyyən bakteriyaları yoluxdurub orqanizm tərəfindən bağırsaqlar vasitəsilə xaric edilir deyə ekspert izah edib. Təxminən 2 il davam edən pandemiya zamanı bir çox insan özünə qapanıb. Bu isə beynə mənfi təsir göstərir. Bunu nevrologiya və neyrobiologiya mütəxəssisi Docent Dr. Selin Gün Özmən deyib. Başqa insanların problemlərini dinləyərək o təcrübəyə sahib olmadan həll yollarını tapmaq şansımız varkən, sadəcə özümüzə fokuslanmaq ciddi fəsadlar yaradır. Çətinliklər qarşısında əldə edilən bu təcrübə beyni gücləndirir, kognitiv düşüncəni inkişaf etdirir deyə o bildirir. Mütəxəssis probleminin asan çıxış yolu seçmək beyindəki məhdud sayda sinir hüceyrələri üçün faydalı olduğunu iddia edir. O qeyd edib ki, gündəlik iş rejimindən kənar çıxmayan insanlar daha çox unutqanlıq, kognitiv problemlər, depressiya və narahatlıqdan əziyyət çəkir.
subaylar marketdə ananası tərs çevirib arabada gəzdirərək sevgili axtarır. İspaniyada bu trendə qoşulan gənclər ən cəlbedici geyimlərini geyinib sevgili axtarmaq üçün Mercadona marketə gedir. Onlar ananası tərsinə çevirib market arabasına qoyub gəzməyə başlayır. Əgər xoşlarına gələn birinin də arabasında tərsinə çevrilmiş ananas varsa, həmin arabaya toxunurlar. Qarşı tərəfdə müsbət cavab gəldikdə bir-birinə telefon nömrələrini verərək ünsiyyətə başlayırlar. İnsanlar qarışıq reaksiyalar versə də, bunu əyləncə adlandıranlar daha çoxdur. Qeyd edək ki, trend İspan şoumenin saat 19:00-20:00 aralığında Mercadona çox maraqlıdır deməsi ilə başlayıb. Son illər ərzində dünyanın ailə, sevgi kimi fundamental anlayışlarında ciddi dəyişikliklər baş verdiyindən münasibətlər qısa müddətli olur və nəticədə tənha insanların sayı getdikcə çoxalır. Bu cür canlı tanış olma üsullarının son illərdə populyarlaşması isə sosial şəbəkələrin tanışlıq və münasibət üçün ən əlverişli üsul olma konsepsiyasını daşıyır. Alimlərin son illərdə apardığı çoxsaylı araşdırmalar tənhalıq hissinin ciddi psixoloji xəstəliklərə səbəb olduğu da sübut edilib. ...107 yaşını qeyd edən qadın uzun ömürlü olmağın sirrini açıqlayıb. Amerika Birləşmiş Ştatının New York şəhərində yaşayan Louise Signoret sağlam qidalandığını və müntəzəm olaraq idman etməyin faydalı olduğunu deyib. Yaşına baxmayaraq günlərini aktiv keçirən, rəqs edən Louise həm də sağlamlığını qorumaq üçün pəhriz saxlayır. Lakin o, uzun ömürlülüyünün əsas sirrinin ailə qurmamaqda olduğunu iddia edir. Qonşular Louise'nin 99 yaşından sonraki bütün doğum günlərini şənli təşkil edərək qeyd edir. Bu şənliklərə isə hər il 100-dən çox insan qatılır. Qeyd edək ki, Louise'nin bacısı da uzun ömürlülüyün bu sirrinə əməl edib və hazırda 102 yaşındadır. Sizcə, dağınıq otaq və masada xaos yaradıcı düşüncəni stimullaşdırır və ya nizamlı mühit səliqəli iş yeri kütləşdirir? Minnesota Universitetinin alimləri sualın cavabını maraqlı bir eksperimentlə verməyə çalışıb. Nəticələrə görə həqiqətən də xaotik, qarışıq, dağınıq mühit yaradıcı düşüncəni stimullaşdırır. Təcrübəyə IQ səviyyəsi eyni olan 48 Amerikalı tələbə cəlb edilib. İki qrupa ayrılan gənclərin bir qismi səliqəli, ikincisi dağınıq mühitə göndərilib. Bundan sonra hər iki qrupa tenis topları üçün yeni formada istifadə yerləri tapmaq tapşırılıb. Dağınıq otaqda olan tələbələrin ideyaları 35% daha maraqlı və kreativ olub. Universitetin alimləri belə bir qənaətə gəlib. Yaradıcılıq ənənələrinin, nizamın və normallığın rədd edilməsi ilə inkişaf etdirilir. Dağınıq mühitlər isə insanlara məhz bu hala köklənməyə dəstək olur. Həkim əməliyyat qorxusunu azaltmaq üçün uşaqlara super qəhrəman personajlarının kostyumlarını geyindirir. Onları çiyninə alıb uçuraraq əməliyyat otağına aparır. Onun bu hərəkəti sosial şəbəkə səhifələrində izləyicilər tərəfindən maraqla qarşılanıb. Braziliya sakini qulaq-burun-boğaz həkimi Leandro Brandao sevimli super qəhrəman kostyumu geyinən uşaqları əməliyyat otağına uçuraraq və ya qaçaraq aparır. Onun fikrincə bu üsul uşaqlara əməliyyat otağına gülərüz, özgüvənli və qorxmadan girməyinə səbəb olur. Leandro qeyd edib ki, əməliyyatdan əvvəl uşaqları valideynlərindən ayırmaq onu həmişə narahat edirdi. Ona görə də həkim bu üsuldan istifadə edib. Sizcə, necə ideyadır? Mən pəhrizlərin qəti əleyhinəyəm, çəki atmaq üçün karbohidratları və zülalları birlikdə yeməmək kifayətdir cümləsi ilə məşhur olan tibb elmləri doktoru İvan Nyumovakin astma xəstələri üçün salafan torbayla nəfəsi stabilləşdirmə üsulu yenidən sosial şəbəkədə viral olub. Nyumovakin astronavtların xarici tənəffüsü ilə bağlı tədqiqatlar aparıb, bu sahədə bir sıra ixtiralar edib, hətta kosmonavt və pilotların nəfəs alması mövzusunda dissertasiya müdafiə edib. Həkim astma xəstələrinin hər hansı bir səbəbdən astma inqalatoru yanında deyilsə, nəfəs dərib, daha sonra onu salafan torbaya boşaltmaq və elə oradan geri çəkməyi məsləhət görür. Bu məşğələni 2 dəqiqə ərzində təkrarlamaq kifayət edir, deyə Nyumovakin bildirib. Bu çox sadə, lakin eyni zamanda effektiv üsuldur. Ürək və beyin kimi orqanlarında problem olanlarda həftədə bir dəfə bu salafan torba metodundan istifadə edə bilər, deyə müasir kolleqaları tibb elmləri doktorunun bu ixtirasını dəstəkləyir.
yetkinliği yaşına çatmayanlara spirtli içki satışı qaydaları sərtləşdirilir. Polşada hökumət yetkinliği yaşına çatmayan gənclərin gecə saatlarında alkoqol almasının qarşısını almaq üçün spirtli içki satışı qanunlarını daha da sərtləşdirməyə qərar verib. Yeni qaydalar yeniyetmələrin sərxoş vəziyyətdə olan avtomobil qəzaları və digər qəza hallarının artmasına cavab olaraq qəbul edib. Mövcud qaydalara əsasən Polşada yetkinliği yaşına çatmayanlara spirt satmaq qanunsuzdur. Böyük miqdarda cərimə və ya bir ay həbs cəzası ilə cəzalandırılır. Satıcıların isə alıcının şəxsiyyət vəsiqəsini yoxlamaq hüququ var. Yeni qaydalara əsasən bu məcburi olacaq. Yanacaq doldurma məntəqələrində spirtli içkilərin satışı saat 22:00-dan 06:00-a kimi dayandırılacaq. Yeni qərarlar üzərində işləmək olar ki, başa çatıb. Bu müddət ərzində satıcılar daha diqqətli və məsuliyyətli olmalıdırlar, deyə Polşanın Səhiyyə Naziri İzabella Leşinə bildirib. Qeyd edək ki, 2023-cü ildə Polşa Avropanın 3-cü ən böyük pivə istehsalçısı və araq ixracatçısı olub. Rəhmətə gedən doğmaların külündən almaz yaratma xidməti dəb halını alıb. Rusiyanın varlı ailələri vəfat etmiş qohumlarını brilliantlara çevirib, zinət əşyalarını taxıb fəxrlə istifadə edirlər. Bu xidmətdə mərhum qohumunun nəşi yandırıldıqdan və külü əldə etdikdən sonra almaza çevrilir. Bu proses bir aydan 6 aya qədər davam edir və yalnız bundan sonra hazır almaz zərgərlik üçün təyin edilir. Əbədi xatirə xidmətinin dəyəri təxminən 10.000 manatdan başlayır. Lakin Moskvalılar bu qeyri-adi xidmətin həm sifarişçiləri, həm də istehsalçıları həbsxanalıq etmək ehtimalı var. Hüquqşünaslar küldən zinət əşyalarının yaradılması ilə bu cür manipulyasiyanın cinayət və həbslə nəticələnə biləcəyini bildirib. Lakin yalnız mərhumun yaxınları belə bir qərarın mərhumun vəsiyyəti olduğunu sübut edə bilsələr, cinayət məsuliyyətindən azad ola bilərlər, deyə hüquq müdafiəçiləri bildirib. Bəs siz öz doğmalarınızın külünü boynunuzda gəzdirərdinizmi?